Nöqtələrdən əvvəl nə gəlibdi? İsim. Necə isimdir? Cansızdır, which. Cansızlar, heyvanlar nə olacaqdı? Which. A variantı. 602-də nöqtələrdən əvvəl nə gəlib? Boy. Aha. Nöqtələrdən sonra mother, ana gəlib. Bəli, whose olacaq. Özündən sonra mütləq isim. Bəzi testlər görəcəksiniz ki, whosedan əvvəl isim verməyibdi. Yəni ona görə də qayda olaraq deyirik ki, özündən sonra isim gəlibsə, mütləq şəkildə whose olacaq. Whosedan sonra mütləq isim gəlməlidir. 603-dən nöqtələrdən əvvəl nə gəlibdi? Cansız isim. Cansıza nə deyirəm? Which. Which yoxdursa that. C variantı. Nöqtələrdən əvvəl nə gəlibdi? Woman nədir? Canlı. Canlılara nə deyirəm? Who. Who yoxdursa that. Aha, 1, 3 qaldı. Yaxşı. Whom nə idi? Bəs whomun qaydası nə idi? Əvəzlik, yəni mübtəda gəlməlidir whomdan sonra. Amma burada lives xəbər gəlibdi deyə whomu çıxdım. İsim üstəgəl what olmaz. Qaldı cavabım 1 ilə 3. İndi getdim 605-ə. Nöqtələrdən əvvəl nə gəlibdi? Cansız. Cansız ismə nə deyirəm? Which. Which olmasa that. 606-da nöqtədən əvvəl nə gəlibdi? Heyvanlar, cansızlar nə olacaqdı? Which. Which olmasa that. 607-də nöqtədən əvvəl nə gəlibdi? River, çay. Çay nədir? Cansız. Cansıza nə deyərəm? Which. Which yoxdursa that. 608-də nöqtədən əvvəl car. 608-də balam. Maşına necə who deyək? Maşın cansız. Cansıza nə deyirəm? Which. Which olmasa that. 609-da nə gəlib nöqtədən əvvəl? Person, canlı. Canlıya nə deyirəm? Who, that. Who'mun qaydası nə idi? Əvəzlik, mübtəda gəlməlidir. Amma burada had stolen xəbər gəlib. 3 getdi. Canlıya which deyə bilmərəm. Who'dan sonra mütləq nə gəlməli idi? İsim gəlməli idi. Aha. 610-da nöqtədən əvvəl nə gəlib? Canlı. Canlıya nə deyirəm? Who. Who yoxdursa that. Nöqtədən əvvəl dog. Cansızlar, heyvanlar. Which. Nöqtələrdən əvvəl nə gəlibdi? Canlı. Nöqtədən sonra nə gəlibdi? Əvəzlik. Whom olacaq. B variantı. Bəli. Sonra nöqtədən əvvəl nə gəlibdi? Musician nə deməkdir? Musiqiçi, canlıdır. Və nöqtədən sonra nə gəlibdi? Yazmaq, xəbər gəlibdi. Who olacaqdı. What? What ola bilməz. Tərcümə, niyə tərcümə elədik ki? Deyirəm, nöqtələrdən əvvəl musician, musiqiçi, canlı, sonra da xəbər gəlibdi, who. Əgər əvəzlik gəlsəydi, whom verərdim. Nöqtələrdən əvvəl nə gəlibdi? Cansıza nə deyirəm? Which, that, 1, 4, E variantı. Nöqtələrdən əvvəl nə gördüm? Canlı. Nöqtədən sonra nə gəldi? Nöqtədən sonra isim gördüm. İsimlə işlənən whose. Bəli, qız övladı deməkdir. Aha, diqqətli olun bu testdə. Nöqtədən əvvəl nə gəlibdi? Canlı. Canlıya nə deyə bilmərəm? 1 saniyə. Canlıya nə deyə bilmərəm? Which deyə bilmərəm. İkilərim getdi. İsim üstəgəl nə olmaz? What olmaz. 3'lərim getdi. Qaldı 1, 4, 5. Baxıram ki, nöqtədən sonra nə gəlibdi? I, əvəzlik gəlibdi. Deməli, whom verə bilərəm. Whom verdiyim yerə boşluq da verə bilərəm. Bəli. Əgər variantlarda who olsaydı, who'nu da götürə bilərdik. Yəni, bura 4 dənə cavab uyğun gələr. Whom yazdığım yerə boşluq da yaza bilərəm. Çünki ikisi də özündən sonra yeni cümlə mübtəda istəyir. Who da yaza bilərəm. Who yazdığım yerə zət də yaza bilərəm. Aha. İndi gəldik 617-yə. Nöqtədən əvvəl nə gəlibdi? Canlı. Nöqtədən sonra nə gəlibdi? Xəbər. Canlı xəbər. Who. A variantı. Nöqtədən əvvəl nə gəlibdi? Cansız. Cansıza who deyə bilmərəm. İsim üstəgəl what olmaz. Who'dan sonra isim gəlməli idi. Burada xəbər gəlib. Uşaqlar, diqqətli olun ki, who'da nöqtədən əvvəl canlı ya da cansız olması fərq eləmir. Əsas məsələ who's özündən sonra isim istəyir. Yəni, orada cansız olub, nöqtədən sonra məsələn page, səhifələri sözü gəlsəydi də, book'a baxıb yenə də deyə bilərdi ki, who'sdur. Yəni, who's yenə deyirəm ki, özündən əvvəl canlı və ya cansız fərq eləmir. Özündən sonra isim istəyir sadəcə. Deməli, cavabım qaldı 4,
və 5. Sonra 619-da nə? Lady, bəli, canlıdır. Canlıya nə deyərəm? Which getdi, who deyərəm, that deyərəm. Bax görüm nöqtədən sonra nə gəlibdi? İsim olmadığına görə ay sağ ol, who'su da çıxırıq və nöqtədən sonra nə gəlibdi? Is, wearing, xəbər gəlib. Boşluq nə istəyir? Əvəzlik, mübtəda istəyir. Qaldı cavabım 1 ilə 5. Nöqtədən əvvəl nə gəlibdi? Nöqtədən sonra nə gəlibdi? İsim. İki ismin arasında whose. Nöqtədən əvvəl nə gəlibdi? Cansız. Cansızlara nə deyirəm? Which yoxdursa that. Nöqtədən əvvəl nə gördüm? Canlı. Nöqtədən sonra had, xəbər. Nə olacaq? Who, D variantı. Nöqtədən əvvəl nə gördüm? Canlı. Nöqtədən sonra əvəzlik. Canlı əvəzlik whom olacaq? E variantı. Nöqtələrdən əvvəl Diyan, hansı testdə idi? 624. Səhv çevirmişəm. Hə. Nöqtələrdən əvvəl nə gördüm? Cansız heyvanlar nədir? Which, bir də that. Nöqtədən sonra barks hürmək gəlib. Uşaqlar, əgər burada məsələn 6 yazıb boşluq qoysaydı, onu götürə bilməzdik. Çünki elə testlər olacaq ki, görəsiniz ki, which that yazdığım yerə boşluq da verirəm. Amma boşluğun tək qeydi odur ki, boşluğun fərqi yoxdur. İstəyir canlı gəlsin, istəyir cansız. Boşluq özündən sonra yeni cümlə, mübtəda istəyir. Orada feil yerinə isim gəlsəydi, doğrudan sonra. İsim gəlsəydi, whose verərdi. Bəli, verə bilərsən. Bəli, whose da verə bilərik. Whose əsas istəyir ki, özündən sonra isim gəlsin. Özündən əvvəl canlı, cansız, onun üçün fərq eləmir. 625-də özündən əvvəl nə gəlibdi? Söz önünə üstə gəl. Whom, A variantı. Oldu mu? Söz ön üstə gəl. Whom, A variantı. 26, nöqtədən əvvəl canlı, nöqtədən sonra isim. İki ismin arasında whose olacaqdır, C variantı. 27-də nöqtədən əvvəl cansız, cansıza nə deyirəm? Which, that, nöqtədən sonra nə gəlibdi? Arrive, çatmaq, xəbər gəlibdi. Deməli, mən whose da verə bilmirəm. Çünki whose'u dedik axı, canlı, cansız fərq eləmir. Cavab olacaqdır 4 ilə 5, B variantı. 628-də nöqtədən əvvəl nə gəlibdi? Canlı. Canlıya ismə vot deyə bilmərəm, which deyə bilmərəm. Özündən sonra baxıram ki, xəbər gəlib. Boşluq deyə bilmərəm. 1-5 olacaq B variantı. Nöqtələrdən əvvəl nə gəlib? Canlı. Nöqtədən sonra nə gəlib? Canlı. İsim. İki ismin arasında whose. 630. Nöqtələrdən əvvəl nə gəlir? Cansız. Aha, which, that. Nöqtədən sonra da xəbər gəlibdir. Boşluq da verə bilmərik, əgər olarsa. 1, 2, C variantı. Bunu belə saxladıq.